Mən Hüseynzadə Əlif, ümumi bariatrik cərrah. Bugünkü gün mövzumuz piyələnmə ilə əlaqədar olacaq. Məlumdur ki, piyələnmə dünya üzərində bir qlobal problemə çevrilib və müxtəlif həlli yolları araşdırılır və orta statistik hesablamalara görə təxminən insan ömrünü 10 ilə qədər azaldan bir problemdir, bir xəstəlikdir. Və müxtəlif həlli yolları olmasına baxmayaraq, hər zaman bunlar çarəyə çatmır və son çarə olaraq cərrahi əməliyyatlara ehtiyac qalır və bu əməliyyatlar içərisində bugünkü gün ən çox istifadə olunan mədə kiçiltmə əməliyyatıdır ki, bu əməliyyat vasitəsilə təxminən 6-8 ay müddətində artıq çəkilərdən azad olmaq mümkündür.